Kazanılan pulu geri xərcləmək lazımdır. Siz de pul xərcləyirsiniz ha. O milyonerlər qətdiblər bəziləri qoyublar qırağa. Hə, düzdür. Özləri rəksmət olur. O mənada nə də bizə verirlər. O instrumentalistlərin içərisində bu necə qazanıbsa çox, o qədər də xərcləyib. Xərcləyib. Bunda məsələn bu görünürdü. Gedirdi, çox pul qazanırdı. Məsələn biz gedirdik Tbilisə, Taşkəndə, Ermənistana. Ən çox pul orada qazanırdı. Dərbəndə. Yəni bunlar hamısında biz sən cəmaət necə qarşı. Bu səhər gəlirdi, biz yığışırdıq. Pul istəyirdi sizdən. Yo, istəmirdi. Ha, borca. Əksinə musiqantlar yığılıb ora bağa. Aha. Bu çıxarırdı 1000 manat, 10.000 manat belə buraxırdı göyə. Doğrudan. Atırdı yerə, hə, o cavan musiqantlar yoxdur. Orada bir dava bir qırğın o pulu götürüb. 40 bundan qabaq olub. No, ama eli bu kişi. Ya eli. Bunun maşının dalı avtolavka idi. Her şey onun içerisinde idi. Ama bir şey var. Ay Zahur, özür istedim. Zahur müəllim çok düz qeyd elədi. Biz deməli toylara gedərdik avtomobil müəllimdən. Gecə saat 3-də 4-də gəlirdik de toydan. Deməli rayonda deməli pulumuzu verirdi bizim. O artık kalırdı orada ne kadar pul. Avtobusun o lüku yoktu yuxarıda hava. Oradan pulları avtomobil müəllim atırdı. Niyə edirdi axı? Deyirdi ki, indi iş var axı. Yoldan deyir, səhər səhərində burada gələcək biri, nə bilim, mal otaracaq. Biri oradan keçəndə qoy tapsın. Sevinsin. Hə, sevinsin. Bravo sizə. Həqqi mənada avtomobil müəllim. Eşq olsun avtomobil müəllim sizə o hərəkətinizə görə. Valla eşq olsun. Avtomobil yoxdur.